Ağdamda insan sümükləri aşkar edilib. Bildirilib ki, sümükləri rayonun Ergi düzü adlanan ərazisində Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçuları qazıntı işləri apararkən aşkar edilib. Daxil olan məlumata əsasən hadisə yerinə baxış keçirilərək foto cədvəl tərtib edilib. Aşkarlanan insan sümükləri müvafiq qaydada qablaşdırılmaqla götürülüb və digər zəruri hərəkətlər yerinə yetirilib.